xərçəngi müalicəsində müsbət dəyişikliklər müşahidə olunur. Akdeniz Universitetindən dosent doktor Mustafa Qaraca ağciyər xərçəngi, yemək borusu xərçəngi, dəri xərçəngi, döş xərçəngi sahələrində ağıllı dərman və immunoterapiya müalicələri ilə müvəffəqiyyətli nəticələrin artdığını deyib. O bildirib ki, kiçik hüceyrəli ağciyər xərçəngi hamımızın bildiyi kimi çox aqressiv şiş olsa da, kimyoterapiyaya immunoterapiyanın əlavə edilməsi ilə təxminən 22 aylıq ömrü uzadır. Şəkər xəstəsi insulindən ölüb. Hadisə Bakının Yeni Günəşli qəsəbəsində qeydə alınıb. Böyrək çatışmazlığı və şəkər xəstəliyindən əziyyət çəkən 63 yaşlı Esmira Əliyeva yaşadığı evdə özünə yüksək dozada insulin iynəsi vurub. Vəziyyəti qəfil pisləşən xəstə dərhal xəstəxanaya yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq onu xilas etmək mümkün olmayıb. Faktla bağlı rayon prokurorluğundan araşdırma aparılır. Tamponlarda zəhərli metallar ola bilər. Yeni araşdırma nəticəsində məlum olub ki, məşhur marka tamponların tərkibində arsen və qurğuşun kimi zəhərli metallar var. Berklidəki Kaliforniya Universitetinin alimləri 14 markadan 30 tamponu sınaqdan keçirib. Bütün tamponların tərkibində qurğuşun, bəzilərinin isə arsen və kadmium olduğu aşkar edilib. İctimai sağlamlıq üçün tamponlardakı kimyəvi maddələrin ölçülməsi ilə bağlı çox az araşdırma aparılıb, deyə tədqiqatın rəhbəri bildirib. Bu metallar demans, sonsuzluq, diabet və xərçəng riskinin artmasına səbəb olur. Mütəxəssislərin sözlərinə görə metallar tamponlara sudan, havadan, torpaqdan və ya məhsulu istehsal edən fabrikdəki digər proses zamanı əlavə ola bilər. Sosiallaşma beyni qocalmağa qoymur. Yaşlandıqca insanların ünsiyyət çevrəsi azalır və bununla da beyin daralır və qocalır. Daha fərdiləşdirilmiş, proqnozlaşdırıcı və profilaktik səhiyyə modellərinə doğru irəlilədikcə, süni intellektin və çoxsaylı məlumatların bir məcrada toplanıb dəyərləndirilməsi ilə erkən diaqnoz səhiyyənin bütün sahələrində kritik əhəmiyyət kəsb edir. Beynimizin necə qocaldığını qiymətləndirən və onların tənəzzülünü təxmin edən kompüterlər Cənubi Kaliforniya Universitetində təcrübələrdə istifadə edilir. Gerontologiya və hesablama biologiyasının dosenti Andrey İrimiya bildirir ki, 15.000 beyindən alınan MRT cavablarından və süni intellektin gücündən istifadə edərək həm sağlam qocalan, həm də demans kimi xəstəlik prosesi olan beyinlərin trayektoriyasını anlamaq üçün məhz bu kompüterlərdən istifadə olunur. Süni intellekt proqramları daxil edilən məlumatları nəzərdən keçirdikdən sonra sağlam qocalan beyinlərin daha çox ünsiyyətdə olan insanlardan ibarət olduğunu göstərir. Artıq özəl şirkətlər bu süni intellekt texnologiyasını kommersiyalaşdırmağa başlayır. Bu kompüterləri dünyanın müxtəlif klinikalarına təklif edir. Artıq biz xəstənin beynində nə baş verdiyini dəqiq anlaya bilirik. Süni intellekt problemləri bizə aydın mənzərə kimi təqdim edir, deyə mütəxəssislər fəxrlə vurğuluyor. Həddindən artıq isti hava xəbərdarlığı. Açıq havaya çıxmayın. İstanbul üçün Fəlakətlərin Koordinasiya Mərkəzindən isti hava xəbərdarlığı gəlib. Havanın temperaturunun həftə ərzində 33 dərəcədən 36-ya qədər isti olacağı gözlənilir. Həddindən artıq istilərin təsirli olduğu günorta saatlarında zəruri hallar istisna olmaqla vətəndaşlardan açıq havaya çıxmamaq xahiş olunub. İstanbulda havanın temperaturunun iyulun 28-nədək mövsüm normalarından 3-6 dərəcə yüksək olacağı gözlənilir. Rəsmilər xüsusilə səhər saat 10-dan axşamüstü 4-ə qədər gün altında çox vaxt keçirməmək və bol maye qəbul etmək barədə xəbərdarlıq edib. Günorta saatlarında İstanbullulardan xüsusilə yaşlılar, hamilə qadınlar, uşaqlar, asma və ürək çatışmazlığı kimi xəstəlikləri olanlardan günəşli mühitdə olmamaları xahiş edilir. Xatırladaq ki, hazırda Bakıda 31, Sumqayıtda isə 33 dərəcəyədək isti olur. Sabah, yəni çərşənbə günü üçün isə 37 dərəcədə isti olacağı gözlənilir.
Narsist insanlar yaşlandıqca daha empatik, səxavətli və xoş münasibət olurlar. Bu iddianı İsveçrənin Bern Universitetinin alimləri apardıqları tədqiqata əsaslanaraq bildirib. Nəticələr narsistlərin özlərinə hədsiz vurğunluğunun yaşlandıqca avazıdığını göstərir, deyə elm adamları açıqlayır. Tədqiqatçılar uşaqlıqda yaşıdlarına nisbətən daha çox narsist, özgüvənli olanların yetkinlik dövründə də eynən bu cür davrandığını bildirir. Psychological Bulletin jurnalında dərc olunan araşdırma 8 yaşından 77-yə qədər olan 37247 iştirakçının məlumatları 51 keçmiş tədqiqata əsaslanaraq nəzərdən keçirilib. İsveçrənin Bern Universitetindən aparıcı tədqiqatçı Dr. Walrick Roth isə bəzi narsistlik xüsusiyyətlərin faydalı olduğunu deyib. Məsələn, bu adamlar şöhrətdən qorxmur, məşhurlaşır, arzularına daha maneəsiz və rahat çatır. İşə düzəlmək üçün kompleksləri olmur, özlərinə çox güvəndikləri üçün isə adətən yüksək vəzifələrdə çalışır. Mədə qoruyucularının reseptsiz verilməsi qadağan olunmalıdır. Bu fikri Səhiyyə Televiziyası ilə Xəzər FM-in birgə layihəsi radioterapiya verilişində qonaq olan Baku City Hospitalın gastroenteroloqu Türkan Aliyarova deyib. Çox istəyərdim ki, yəni dövlət qurumları buna bir əl qoysunlar və mədə qoruyucularının reseptsiz verilməsi qadağan olunsun. Yəni çünki bəzən olur ki, biz bilirik ki, mədə xorası iki cür olur. Bəd xəstəlik xoralar var, xoş xəstəlik xoralar var. Xoş xəstəlik xoralar tam şəkildə müalicə olunur. Doğru düzgün müalicə və pəhrizlə yanaşı. Amma bəd xəstəlik xoralar var olacaq xərçəng xəstəliyinin yaratdığı xoradır. Yəni onu, yəni dərmanlarla müalicə eləmək qeyri-mümkündür. Bu artıq onkoloqların işidir və onkoloq-cərrahların işidir. Xəstə o dediyimiz mədə qoruyuculardan qəbul eləyir. O yanma, göynəmə, yəni zaten xərçəng xəstəliyinin yaratdığı xoranın da ilkin simptomları digər o peptik xoraların, yəni Helicobacter pylori-dir və yaxud da ki, mədə turşuluğunun, mədə fermentlərinin səbəb olduğu xoralarla ilkin başlarda yeni simptom verir. Və xəstə gedir, mədə qoruyucu alır, istifadə eləyir və müəyyən qədər əlamətlərdə yüngülləşmə olur. Aha, tamam, mən rahatlaşdım, sakitləşdim, yəni gedir həyatına davam eləyir. Axı, o proses orada qalır. Yəni, erkən mərhələdə aşkarlanan mədə xərçəngi çox rahat şəkildə müalicə olunur, qarşısı alınır, xəstə həkimin kontrolündə qalırsa, mənim illərdir erkən mərhələdə aşkarlayıb, vaxtında üstünə düşdüyüm və illərdir çox rahat şəkildə həyatına davam edən pasientlərim var. Amma o mədə qoruculardan dolayı xəstədən müəyyən qədər rahatlama olduğuna görə xəstə sürəkli ertəliyir, ertəliyir və artıq son stadiyalarda, son mərhələlərdə bizə müraciət edir ki, maalesef bizim digər orqanlara, uzaq orqanlara artıq bir metastaz olur, yayılması olur. Buna nə mənim, nə onkoloqların, nə cərrahların təəssüfü olsun ki, eləyə biləcəyi bir şey yoxdur. Ona görə də mən dəfələrlə qeyd etmişəm, yəni aidiyyatı qurumların buna bir əl qoysa çox yaxşı olar. Gastroenteroloq Türkan Aliyarovanın mədənin sağlamlığı ilə bağlı doğru qidalanmanın şərtlərinə aid dəyərli məsləhətlərini izləmək üçün Medical Media Live YouTube kanalından verilişin tamamını izləyə bilərsiniz. Uşaqlar üçün açıq pəncərələr təhlükəlidir. Hava isti olanda bir çox insan pəncərələrini geniş açır və bu uşaqların oradan düşmə riskini artırır. Rusiya Səhiyyə Nazirliyi bildirib ki, ölkədə ildə 1000-ə yaxın bədbəxt hadisə qeydə alınıb və onların əksəriyyəti isti mövsümdə baş verib. 70% hallarda uşaq nəzarətsiz qaldıqdan sonra ilk 15 dəqiqədə faciə baş verir. Hüquq mühafizə orqanlarının və Fövqəladə Hallar Nazirliyinin məlumatına görə təkcə 2023-cü ildə Rusiyada 1000-ə yaxın uşaq pəncərədən yıxılıb, onlardan 118-i sağ qalanları isə ağır əlil olub, deyə Rusiya Səhiyyə Nazirliyinin baş travmatoloq ortopedi, travmatologiya və ortopediya Milli Tibbi Tədqiqat Mərkəzinin direktoru bildirib. Mütəxəssis faciədən qorunmaq üçün pəncərələri xüsusi kilitlərlə təchiz etməyi, uşaqlara nəyəsə göstərmək üçün pəncərənin altına qoymamağı və əsas qayda kiçik uşaqları nəzarətdə saxlamağı məsləhət görüb. Əgər uşaq pəncərədən düşərsə, dərhal təcili yardım çağırın. Özünüz yıxılan uşağa müdaxilə etməyin, deyə məlumatda bildirib.
Su dispenserlərindən istifadə etmək təhlükəlidir. Yay aylarında havanın temperaturu yüksəldikcə soyuq suya tələbat da artır. Xüsusilə adamların sıx olduğu mühitdə soyuq və isti su üçün su dispenserlərinə üstünlük verilir. Ancaq təmizlənməyən su dispenserləri bir müddət sonra xəstəliklərə səbəb olur. Yoluxucu xəstəliklər və mikrobioloji mütəxəssisi doktor Bəkir Uyğun təmizlənməmiş su dispenserlərində rotavirus, norovirus, hepatit A, hepatit Y kimi virusların ola biləcəyini, bunların ishal, qusma və bağırsaq infeksiyalarına səbəb olacağını bildirib. O vurğulayıb ki, su dispenserləri hər 3 aydan bir təmizlənməlidir. Əks təqdirdə bu qurğularda bakteriya və viruslar əmələ gəlir. Supermodel nənə dərmanı heyvanların ömrünü uzadır. Bu dərman laboratoriya heyvanlarının ömrünü təxminən 25% artırıb. Elm adamları ümid edir ki, bu ixtira insanların qocalmasını da yavaşlada bilər. Müalicə olunan sıçanlar gənc görünüşlərinə görə laboratoriyada supermodel nənələr kimi tanınıb. Onlar dərmanı qəbul etməyən həm yaşıdlarından daha sağlam, güclü görünür. Bu vasitə artıq insanlar üzərində də sınaqdan keçirilir, lakin onun eyni qocalma əleyhinə təsir olduğu bilinmir. Tədqiqatçılardan biri bu preparatın insanlara da müsbət təsir edəcəyini və özünün də bu dərmanı qəbul etməyə hazır olduğunu deyib. Avstraliya, Kanada, Costa Rica və Böyük Britaniyadan olan bir qrup elm adamı adətən qan durulaşdıran dərman kimi təyin olunan preparatların kobra zəhərinə qarşı ucuz antidot kimi istifadə oluna biləcəyini aşkar edib. İlan dişləmələri bütün dünyada, əsasən də Afrika, Cənubi və Cənub-Şərqi Asiyanın aşağı və orta gəlirli ölkələrin yoxsul kənd yerlərində hər il təxminən 138 min insanın ölümünə səbəb olur. 400 mindən çox insanda ilan dişləməsindən sonra nekroz inkişaf edir, yəni dişləmənin ətrafındakı toxuma ölür və qaralır. Bütün ilan zəhərlərinə qarşı təsirli olmasa da, elm adamları qan durulaşdıran dərmanların bir çoxunda effekt göstərdiyini aşkarlayıb. Dərman artıq sıçanlar üzərində sınaqdan keçirilib, növbəti mərhələdə insanlar üzərində təcrübəyə başlanılacaq. Diş həkimi hər kəsə daha çox pendir yeməyi tövsiyə edib. Pendir yalnız qida deyil, həm də dişləriniz üçün güclü qoruyucudur deyə Rusiyalı stomatoloq Andrey Bozic bildirib. Həkim pendirin diş çürüməsinin qarşısını aldığı və ağız sağlamlığını yaxşılaşdırdığını deyib. Stomatoloq bildirib ki, pendir tüpürcək ifrazatını stimullaşdırır, zərərli bakteriyaların böyüməsinə mane olur. Tüpürcək qida qalıqlarını yumağa kömək edir, bakteriyaların yaratdığı turşuları zərərləşdirir və tərkibində xəstəliklə mübarizə aparan maddələr var deyə Bozic açıqlayıb. Lakin bütün pendirlər ağız boşluğu üçün eyni dərəcədə faydalı deyil deyə Bozic xəbərdarlıq edib. Stomatoloq Çeddar, İsveçrə və ya Gouda kimi sərt pendirləri seçməyi məsləhət görüb, çünki bu növ pendirlər diş minasını gücləndirən kalsium və kazeinlə zəngindir. Sərinkeşi söndürmədən yatmaq təhlükəlidir. Mütəxəssislər yuxu zamanı sərinkeşdən istifadənin ciddi fəsadları barədə xəbərdarlıq edib. Birincisi, sərinkeşin pərdələrində toplanan toz səbəbilə allergiya və astma tutmaları riski yaranır. Buna görə də işə salmamışdan qabaq, tozun havaya yayılmamasının qarşısını almaq üçün cihazı mütəmadi olaraq yoxlamaq və təmizləmək vacibdir. Bundan əlavə, gecə yanan sərinkeşin güclü hava axını, dəri və silikli qışanın qurumasına səbəb olur. Nəzərə almaq lazımdır ki, sərinkeşin daimi sərin hava axını boyun və başın hipotermiyasına səbəb olur. Bu, əzələ gərginliyinə və hətta kramplara səbəb ola bilər. Qeyd edək ki, sərinkeşin də öz üstünlükləri var. O, havanı dövr etdirir, otağı təravətli saxlayır və isti havada yataq otağını sərinləşdirir. Əsas odur ki, hava axınını birbaşa özünüzə yönəltməyin və cihazı mütəmadi olaraq təmizləyin.
Makiyaj vasitələrinin tərkibindəki kimyəvi maddələrə görə ehtiyatsız istifadə sağlamlığa zərərlidir. Mütəxəssislər makiyajın görünməz təhlükələrini və ondan qorunma yollarını açıqlayıb. Makiyajlı yatmaq dərini zədələyir və qocaldır. Tətbiq olunan məhsullar uzun müddət üzdə qalmamalıdır. Yaxşı təmizlənmiş dəri daha erkən qırışır. Dəridə qalan makiyaj qalıqları vaxtından əvvəl qırışların yaranmasına, dərinin qalınlaşmasına, qurumasına, məsamələrin genişlənməsinə və homojen olmayan rəng dəyişikliyinə səbəb olur. Gecələr üzünüzü yuyub nəmləndiricidən istifadə etmək mütləqdir. Yanlış makiyaj etmək sızanaq və qara nöqtələrə səbəb olur. İnsanlar dəri tipinə uyğun olmayan məhsullardan istifadə etdikdə məsamələri tıxanır, orada yığılan yağ üzdə komedon və sızanaqlar yaradır. Barmaq izi ağlınızdan xəbər verir. Alimlər iddia edir ki, güclü tərəfləriniz, davranışlarınız və zəkanız barmaq izinizlə aşkarlana bilər. Sakit və balanslı bir təbiətə sahibsinizsə, barmaq iziniz qövs formalıdır. Belə insanlar çox rahatdırlar. Yeni nəyəsə başlamaq, ilk addımı atmaq bəzən çətin olsa da, bu adamlar ünsiyyət problemi yaşamaz. Barmaq izinizdə əyri xətlər varsa, bu sizin enerjili, canlı, pozitiv və özünüzə güvəndiyinizi göstərir. Dostluqlarınızda sarsılmaz sadiqliyi nümayiş etdirirsiniz. Əgər barmaq naxışlarında əyriləriniz varsa, həm də inadkar təbiətiniz var. Tənbəllik çox bəyənmədiyiniz bir şeydir, çünki siz bunu uğursuzluğa doğru ilk addım kimi görürsünüz. Əgər qıvrılan barmaq iziniz varsa, şəxsiyyət xüsusiyyətləriniz bir qədər tənha olduğunuzu göstərir. İşlərinizi öz istədiyiniz kimi etməyə üstünlük verirsiniz. Tez-tez başqaları tərəfindən soyuq, eqoist, uzaq və ya təmkinli kimi düşülə bilərsiniz. Əslində siz sadəcə müstəqilsiz. İstedadlarınız və zəkanız kəskin zehninizlə birləşərək demək olar ki, fikrinizi təyin etdiyiniz hər şeyə nail olmağa imkan verir deyə alimlər bildirib.